Niyə yayda hətta gecələr su içməsək belə daha çox ödəmlə qarşılaşırıq? Səbəbi çox sadədir. İstidə orqanizmimiz soyumağa çalışır, damarlar genişlənir və limfa axını zəifləyir. Üstəlik, tərləyərkən duz itiririk və orqanizm hər damcı suyu qoruyub saxlamağa başlayır. Bir çoxları səhv edərək aptek sidik qovuculardan istifadə edir. Bunu qəti şəkildə etmək olmaz. Beləliklə siz yalnız faydalı mineralları yuyub aparıb və böyrəklərinizə zərər vurursunuz. Üzünüzə təravəti, ayaqlarınıza isə yüngüllüyü təhlükəsiz şəkildə qaytarmaq istəyirsinizsə, onda buyurun Siberian Wellness-ın bu gözəl, sınanmış və təbii proqramdan istifadə edin. Fita çay nömrə 10 artıq ödəmi və ayaqlardakı şişkinliyi aradan qaldırmağa kömək edir. Tərkibində ayqulağı, qaragilə, it burnu və nanə var. Fita çay nömrə 1 təmizlənmə və drenaj. Limfanı tez və yumşaq bir şəkildə hərəkətə gətirərək ayaqlardakı axşam ağırlığını aradan qaldırır. Uroloji EPAM 96 propolis və bitki ekstraktları əsasında hazırlanan damcılar artıq mayeni çıxarmağa kömək edir və sidik ifrazat sisteminizi qoruyur. Bu, orqanizmə zərər vermədən yumşaq və effektiv şəkildə işləyən kompleks yanaşmadır. Təbiətin gücü ilə özünüzə qayğı göstərin, yay günlərini isə rahatlıq və yüngüllüklə yaşayın.